Valla belə gözəl sənət əsərlərinin və belə ifanın qarşısında baş əyməyə dəyər. Çox sağ olun. Sonsuz təşəkkürlərimi bildirirəm. Bir balaca axır dəqiqələrə yavaş-yavaş yaxınlaşırıq. Bir neçə də sualıma cavab almaq istəyirəm. Baxın, siz ifa zamanı, deyirlər, ümumiyyətlə, ifa zamanı bir ən zil nöqtəyə həm xanəndənin, həm ifaçının gedib çatmaq məqamı var. O məqam Tanrıya yaxınlaşmaq məqamıdır. Siz də ümumiyyətlə o hissin izahı necədir, Mövlüt müəllim? Valla, mən o... Çox qəliz bir məsələdir.
Mən elə hisslər keçirirəm ki, özümdə olmuram, hər şeyi unuduram. Elə bir ruhən. Bəlkə doğrudan da... Eşk deyim ona, ruh deyim ona, nə deyim. Elə bir aləmə gedib çıxıram ki, axtarıram da özümdə, axtarıram oradakı görüm, nə tapıram. Belə hisslər keçirdirəm. Adı bilməyən, ünvanı bəlli olmayan bir yerdə. Valla, tapa bilmirəm onun adını. Tanrı dərgahına bəlkə də müəyyən qədər yaxınlaşmaq bu deməkdir. Hər halda bu hikmətdən də sual olunmaz. Mövlət müəllim, Üstəm bəy xallarınızı vura bilir? Neyiniz? Deyirəm, sizin xalları vura bilir. Hə, Üstəm. Valla, nəyəm onu tamaşaçılar, dinləyicilər deyə bilərdi. Yamsılıyırdı, amma mən qoymuram onu yamsılasın. Deyirəm, axtar. Öz yolu tabi, o da deyir mənə ki, sən atamsan, mən sən yamsılıyım, hamı yamsılıyım sənim, mən yamsılıyım da nə olar, öz atam malı da, o da elə deyir mənə. Möhlət müəllim, tarınız, gəlin bu sualı iki mənada verim. Daha çox kimin səsini arzulayıb və arzulayır? Tar? Tarınız, sizin tar. Sənətkarın elə bir yaş dövrləri var ki, o illərdə 5 il deyim, 10 il puxtələşmə dövrü gedir. Bizim babam Fəxrəddin Dadaşov, mən, Səxavət Məmmədov, bizim puxtələşmə dövrümüz oldu. Və o puxtələşmə dövründə saysız-hesabsız məclislər gördük, saysız-hesabsız çalıb oxumalar. Hərdən onları arzulayıram mən ki, o günlər heç olmasa qayda edir. Ümumiyyətlə, bu qənaətdəsiniz ki, Möhlət müəllim, yaxşı sənətkar 30 ilə Fəxrəddin müəllim yetişir. 30 il, çox deyil. 20-25 il yetişməyə vaxt lazımdır. O da yetişsə. Ömrün axına gəlir ki, Möhlət müəllim, yavaşca. Hə, bu da göstəyirəm də, bu dəryadır, sözünün əvvəldə dedim də. Ümumiyyətlə, el şənliklərində, tədbirlərdə sıx-sıx olursunuz. Möhlət müəllim, bugün ümumiyyətlə dinləyici zövqü sizə nə deyir? Çox böyük axın var ha indi bu dəqiqə. Biz Milli Konservatoriya da işləyirik. Yeni binaya da köçmüşük orada. Çox əzəmətli bir binadır. Mən orada görürəm ki, bizim o iş prosesindən ki, nə qədər həvəs var, nə qədər axın var. Çox sevindirici bir halda, əlbəttə. Çox, çox, çox. Bələdəm, sizin bax, arxada eləşibinin də çox dəyərli sənətkarımız. Adınız, özür istəyirəm, Bastar ifaçısından gedir söhbət. O Vahid. Vahid, mən sizə deyimdə... Söhbət həm Vahiddən gedir, həm də Vahidin bas ifasından, Bastarından gedir. Hə. O tarla Bastarın fərqi, mən bir dəfə də soruşdum qonaqlarımızı. Düzü, mən istədiyim cavabı ala bilmədim. O tar, bax, lap 30 nəfər əyləsin, bir dənə o otursun orada. Əgər onun qabağına mikrofonu qoyursansa, o 100 dənə alətin içində də onun səsi eşidilir. O Bastarı... Yəni, səsi şağıraqdır? Yox, şağırar yox. Orkestrdə görürsə, o bas səsləri, violoncellər, zatlar əvəz eləyir. Bir balaca gəlin onun səsini eşidək, xarşı eləyir. Eşidək, vay. Bir balaca xırda bir melodiya eləyin. Davam edeyim, çox xahiş edirəm. Bir balaca müşahidə eləmək istəyirəm. Siz də eyni vaxta çalın, görüm ayıra biləcəm. Daha yüksək gəlir sizdə. Səs yüksəkliyindən gelmir, amma tembirdə o bastı, təmiz, o qalın səsdir. O qalın səsdir. O ansambulda bunu Əhməd Bakıxanov vaxtı ikən təyin edib ora. Bir daha yaddaş üçün deyirik ki, bu ansambul bəli, özəli 1929-cu ildə qoyulub. Amma, Məhəbəm, siz də çox sağ olun ki, bax, bugün bu ansambulun taliyi sağlam şeyinlərdə siz bunu çox gözəl şəkildə ənlərini davam elətdirirsiniz. Sizi var eləsin deyirik, biz sizə dinləyici olaraq çox minnətdarıq eləyirik. Amma bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Amma könlümdən bir istək keçir, bilmirəm nə dərəcədə ona nail ola bilərik. Gəlin bir 30 saniyə, 30 saniyə bölüşdürək. Olar, sonra bir sol ifa ilə aşağı bıraq. Siz nə istəyirəm, Möhlət müəllim? Sizdən başlayaq. Hər birimiz ayrı-ayrılıqda bir 30-40 saniyə tək sola edə-edə bir-birimizi ötürək, gözləmədən.